Dəstəmaz alıram vacib qurbətən iləllah. Tərtibi qüsul alarkən birinci növbədə niyyət olunur. Məsələn, tutaq ki, cənabət qüsul alıram. Vacib qurbətən iləllah və yaxud başqa digər qüsuldursa, onun niyyəti tutulur. Niyyət tutularkən dillə deyilməsinə ehtiyac yoxdur. Elə niyyət olunsa kifayətdir. Tərtibi qüsulu başlayarkən, deməli, baş və boyun isə birinci yuğulur. Əllə yuyulmasa da olar. Əsas odur ki, su dəysin hər tərəfinə, baş və boyuna. Sonra sağ tərəf yuyulur, sonra sol tərəf yuyulur. Həmçinin orada da yəni suyun bədənin o sol tərəfin hər tərəfinə çatması kifayətdir. Sağ tərəfdə də həmçinin. Birinci deməli baş, sonra sağ, sonra sol tərəf yuyulur. Bu ardıcıllığa riayət etmək mütləqdir. Əgər bunlar olmasa, yəni bu ardıcıllıq olmasa, qüsul batildir. Ona görə bu ardıcıllığa mütləq şəkildə riayət eləmək lazımdır. Sağ tərəfi yuyanda azcana sol tərəfə də biraz çıxmaq olar su ilə yuyanda. Həmçinin də sol tərəfdə də eyni qaydadır. Azca sağ tərəfə çıxmaq olar. Yəni bu ehtiyatdır. Bununla da qüsul tamamlanmış olur. Dəstəmaz əvəzi təyəmmüm edirəm vacib qurbətən iləllah. Qusl əvəzi təyəmmüm edirəm vacib qurbətən iləllah.